Əziz dostlar, bu günləri çox maraqlı bir gün keçdi. Rusiyanın dünya səviyyəli olan Condor brendin brend simaları, müəllimləri, halbuki dünyada çox tanış müəllimlər. Xüsusi Azərbaycan gənc şəhid müəllimlərinə salam duyar və tövsiyə vermək istəyirlər. Birinci bizim Rusiyadan gələn başçı olan ekspertimiz Adalısın. Уважаемые молодые барберы города Ганджа, я хотел бы вам сказать самый важный совет, который неизменно перевернул мою жизнь на 100%. Всегда прислушивайтесь к старшим и забирайте опыт, который поможет вам выстрелить как ракета. Только полагаясь на опыт, на правила, которые дают вам старшие, вы сможете развиться быстрее и не быть такими самонадеянными, вариться в своем котле. Благодаря тому, что вы можете быть подправлены, подправлены вашими старшими товарищами, они дадут вам правильные рекомендации, вы выстрелите и сможете полететь так высоко, как не летел еще никто. И этот опыт, эта дружба и это наставничество самое ценное, что вообще у нас может быть. Və ikinci bizim Rusiyadan gələn bizim texnologumuz, Kondor texnologu Sej adında bir gözəl bir ustamız. Я полностью поддерживаю Сашины слова. Всегда прислушивайтесь к старшим советам. Обязательно. Но не забывайте еще экспериментировать. Обращайтесь к команде, кто здесь. Они обязательно подскажут, помогут. Очень крутые ребята. Я с ними познакомился и в целом благодарен каждому за их гостеприимство. И вы можете также быть благодарны им, поэтому обязательно обращайтесь к старшему. Biz yaddan çıxartmayaq, Olin və Condor brendin rəhbəri Azərbaycanda biznesmen hansı Azərbaycan bərbərlər bu şərəf yaradı, Vidar bəy? Gəncə şəhərlərinin bərbərlərinə, gənclərinin bir tövsiyə. Gənclərin sevməyən yoxdur. Gənclər hamısı və bütün gənclərdən bura gələn bərbərlərə üstü minnətdarlığımı bildirirəm və bütün gənclə bərbərlərinə salam deyirəm. Allah işinizə avam etsin, Allah işinizə, yolunuza, əlinizə qüvvət versin, hər gün gözəl sonraqlarınız gəlsin. İnşallah, Kondordan dinləyirəm. Çox sağ olun, Qarım və əlbəttə biz Rəşid İsmayılov, Azərbaycanda tanınmış bir onlarla olan proyektlərdə başçı kimi iştirak edən gözəli industriyan texnologu Rövşən bəy. Hamını salamlayıram, əsasən Gəncə şəhərində olan bərbərlərimizi. Mənə gəlir ki, bu yaxınlarda inşallah komandadan bir Gəncə şəhərində də olacaq və Gəncə şəhərində yerləşən işləyən ustalarımıza dəstək olacaq və bir komanda ilə daim irəli. İnşallah. Və əlbəttə, yaddan çıxartın bu gözəl məkanın rəhbəri Əjdər Qalıbov da sizə bir söz demək istəyir. Gəncəyə salamlar və mən də öz tövsiyəmiz demək istəyirəm. Sənətinizdən bəlkə yaxşı, siz gələcəkdə bu sənətdən çox şeylər əldə edə bilərsiniz, uğurlar əldə edə bilərsiniz. Özünüzə təzəyiniz, bunu unutmayın. Bravo. Və sonuncu sözü mən görəm ki, mənə düşdü. Mən tam səmimi ürəkdən deyirəm, mənim təcrübəmə sıxılır, əziyyətlərimi sıxılır, deyirəm ki, bütün Azərbaycan bərbərləri sizin birliyə paxıllıq edir. Ona görə ondan da güclü olun, ondan da bir olun və bütün Azərbaycanın nümunə göstərin. Əlbəttə sizin, belə deyək ki, qardaşlarınız buradadır və sağ ol bəy. Hər şey gəlir, çox sağ ol. Sağ ol. Bravo, gənclər.